Səncə bu yalanları, bu haqsızlıqları Allah sənə bağışlayar? Səncə söndürdüyün ocaq səni öz ətrafında xain közü ilə qızdıracaqmı? Bu bir cəfəngiyat. Etdiyin günah bədəlin ödətməsən başın bıraxmaz. Bu sənin öz təfəkküründə becərdiyin hər bir əməl sovqatın olacaq. Madəm ki, nəfsini otardın, əmdiyin süd burnundan gələcək. Bunları əsla qarğış sanma ginən. Sadəcə nadanlıq Allaha yamanlıq deməkdir. Sadəcə sənin o zavallı zülfünə qəzanı qılmaq istərdim. Sənin o zavallı zülfünə qəzanı qılmaq istərdim.